Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi iyulun 9-unda saat 11 radələrində Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi, polis polkovnik leytenantı Rahib Mirzəyevin istirahat otağında özünün xidməti silahı ilə ürək nahiyəsindən bir dəfə atəş açmaqla öldürməsi ilə bağlı məlumat daxil olub. Bir az xəbər verir ki, hazırda Baş Prokurorluğun İstintaq İdarəsinin və Daxili İşlər Nazirliyinin əməkdaşları hadisə yerindədir. İctimaiyyəti yaxın vaxtlarda ətraflı məlumat veriləcək.